Əməkdar artist Mətanət İskəndərlinin oğlu Kərim və keçmiş gəlini Canana yenidən hakim qarşısına çıxacaq. Primetime.az xəbər verir ki, bu haqda Canana axşamaza açıqlamasında deyib. Üç övladının ondan alınıb ataya verilməsi qərarı ilə razılaşmayan Canana apellyasiya məhkəməsinə müraciət edib. O bildirib ki, məhkəmə yanvarın 25-də planlaşdırılıb. Yanvarın 26-sında da ad günümdür. Bəlkə övladlarımı ala bildim. Mənim üçün ən böyük hədiyə oldu. Yeni vəkil tutmuşam. Söz verib ki, uşaqlarım mənə qaytarılacaq. Hakim səbəb göstərdi ki, mənim evim yoxdur. Uşaqlar mənimlə qala bilməz. Axı Kərimin də evi yoxdur. Heç bir işi də yoxdur. Amma mənim biznesim var. Həm də dövlət işində çalışıram, deyə o əlavə edib. Qeyd edək ki, oktyabrda Kərimlə Canana rəsmi boşanıb. Cütlüyün 3 övladı atada qalıb. Ən son xəbərləri Prime Time-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.